Selamun Aleyküm kardeşler. İsterdim Samir Firdevsioğlu ile elədiyim debat haqqında, münazirə haqqında qısa məlumat ərz edeyim. Təqribən 3 il bundan qabaq mən ona bildirmişdim ki, sizdən söhbət eləmək istəyirəm, bəhs eləmək istəyirəm məzhəblə bağlı, məzhəbi məsələlərlə bağlı. Amma bu illəri Allah Təbarək və Təala tövfiq verdi. Mücahid Qafqazın vasitəsilə biz əlaqə saxladıq və ayın 18-də, aprelin 18-də ondan 200 saat söhbətimiz oldu. Və mənim məqsədim bu idi ki, əsas məsələlər ki var bu məzhəblər arasında onu mütəmadi şəkildə, davamlı şəkildə bəhs eləyək neçə aylar. Amma mən bilirdim ki, bunu qəbul eləməyəcək. Elə bir dəfə, iki dəfə söhbət edəcək, daha bəhsə gəlməyəcək. Ona xatir mən əsas məsələlər ki var, daha mühümdür əhl-i sünnə ilə əhl-i şiə arasında istəyirdim ki, o məsələləri deməli, bəhs eləyim ondan. O da o məsələlərdən qaçırdı, istəyirdi ki, təfərrüata gedək, məsələn, bir rəvayəti götürək, onun sənədi haqqında o qədər söhbət edək, tanrı vaxt geçsin. Onların işi gücü budur. Və ya istəyirdi ki, mən Həzrəti Əleyhisselamın vilayəti haqqında, onun mənəvi, imaməti, mənəvi bölümü haqqında onunla söhbət edeyim. Mən də ona xatir razılıq vermədim ki, çünki bunlar heç Peyğəmbərin vilayətini qəbul eləmirlər. Biz buna necə Həzrəti Əleyhisselamın mənəvi vilayət məqamını ərz eləyə bilərik. Onların Peyğəmbəri bilirsiniz, şeytanı mələkdən ayıra bilmir. Demək olar ki, Təbəri nəql edir əhli sünnə mənbələri, hətta Buxarıda da buna işarə verir. Şeytan qaranıq ayələri gətirdi Peyğəmbərə. Cəbrail sonra gecə nazil oldu, dedi ki, o ayələri mən gətirməmişəm. Və Səhih Buxarı yazır ki, Peyğəmbər ilk dəfə vəhiy nazil olanda o bilmədi, şeytan buna vəhiy gətirir, ya Cəbraildir. Gəldi, Xədicə anamıza danışdı öz vəziyyətini. Xədicə anamız onu apardı Vərəqət ibn Nofəli yanına. Vərəqət ibn Nofəl Peyğəmbərə başa saldı ki, axırıncı Peyğəmbər sənsən, sənə vəhiy nazil olub, sənə Peyğəmbərlik verilir. Yəni, başqasının köməyi ilə buna deməli, hansı məqamın verilməsi başa salınır. Belə bir insanı ki, belə bir insanı Peyğəmbər kimi qəbul eləyə, buna sən Həzrəti Əli Əleyhisselamın yüksək məqamını necə başa sala bilərsən? Onun Peyğəmbəri demək olar ki, nəuzubillah, istəyirdi ki, özünü dağdan atsın, intihar eləsin. Səhih Buxarı bilənçi yazır. Bunlar Peyğəmbəri belə qəbul edirlər. Nə əxlaq yoxdur, nə mənəviyyat yoxdur. Demək olar, qonaqları söyür, qonaqlarına lənət deyir. Bunlar da Buxarı, Müslim doludur belənçi hədislərdən. Bir insan ki, Peyğəmbər haqqında belə təsəvvürə malik ola, sən Həzrəti Əli Əleyhisselamın yüksək mənəvi məqamını buna necə başa sala bilərsən? Buna birinci ala Peyğəmbərin kim olmasını, Peyğəmbər olmasını başa gərək salaq tavan ki, kisək Həzrəti Əleyhisselamın mənəvi imamət məqamına. Bunların Peyğəmbəri əvvəl bilmirdi ki, Cəbrail buna nazil olub, nə ya şeytan nazil olub. Axırda da sayğıya dünyasını dəyişdi. Bunlar bir tayfa, bir insan ki, Peyğəmbəri belənçi əskik şəkildə qəbul eləyə, sən bunu Həzrəti Əli Əleyhisselamın ya o biri əimmi ətharın məqamı necə dərk etdirə bilərsən? Ona xatir bunlarla gələ ancaq tarixi nöqtə nəzərlə bəhs edək. Birinci Peyğəmbəri başa salar ki, Peyğəmbər böyük şəxsiyyətdir, sayıqlanmaz. Ondan sonra yavaş-yavaş demək olar ki, Peyğəmbərin kəlamlarına bunlar deməli, dəyər verməyi bacarsın. Ondan sonra Həzrəti Əleyhisselama növbə çatır. Amma mən bu söhbətimdə 3 dənə hədis gətirdim ki, Həzrəti Peyğəmbər salavatullah o hədislərdə göstərir ki, məndən sonra bu ümmətin hadisi Həzrəti Əli Əleyhisselamdır. Birinci İbn Həcər Əsqalani'dən gətirdim. İbn Həcər Əsqalani Fəthul Baridə, yəni ki, Səhih Buxarının şərhində gətirir ki, Təbəri öz təfsirində Həsən sənədlə nəql edib ki, Rə'd surəsinin 7-ci ayəsi ki, nazil oldu. Əntə munzir və likulli qavmin had. Ya Peyğəmbər, sən munzirsən, cəmaatı qorxudansan və hər bir qovmun da hidayət eləyəni var. İbn Abbas deyir ki, bu ayə Peyğəmbərə nazil olanda buyurdu ki, munzir mənəm və hadidən də məqsəd Əli ibn Əbu Talibdir və Həzrəti Əleyhisselamın vasitəsilə məndən sonra insanlar hidayət tapacaqdır. Və məndən sonra insanlar hidayət yolunda olanlar Həzrəti Əleyhisselamın vasitəsilə hidayət tapacaqdır. Mən bu hədisi gətirdim. İbn Həcər Əsqalani ki, bu hədisin sənədi həsəndir, amma deməli bu Samir Firdevsioğlu bunu qəbul eləmədi. Dedi ki, Təbəridə o sənədində filan kəs var, o zəifdir, ona xatir. Ərz edeyim ki, ondan sonra da 2 dənə hədis gətirdim. Sən məndən sonra bütün müminləri xəlifəsisən. Nasirəddin Əlbani də bunu Həsən bilir. Dedi ki, o da zəifdir.
Ondan sonra hadis getirdim ki Hisse-i Mezmun Zevaid'de getirip bir hadis sanadi sahihdir. Bazzar bunu getirip, bunu Tabarani getirip müteber sanaddan. Ki Peygamber salavatullah buyurdu ki Ebu Bekir'i halife esas görürüz ki o amindir. Ömer'i halife esas görürüz ki o da amindir. Ama Hazreti Ali'ni halife esas bilirim ki siz onu halife gibi kabullemeyeceksiniz. Ama eğer halife olsa تجدوه هادیا مهدیا یاخذ بكم الطریق المستقیم. Görürüz ki Ali hadidir, Ali Mehdi'dir ve sizi sirat-ı müstakime aparır. Dedi onun da sanadi zayıftır. Eğer sahih de olsa hiçbir üstünlüğü yoktu Hazreti Aleyhisselam'ın. Ebu Bekir'den Ömer de sirat-ı müstakime aparan idi. Elbette her birisinin üstünde göre 2 saat 3 saat söhbət eləyək. Ama ben bilirim ki o daha bahse gelmeyecek. Ben bunların hakkında etrafım malumat vereyim. Ona xatir ben isterdim ki həmişə hadisləri deyim üstünden keçeyim. Ki cavanlarımız bilsinler ki bunların kitaplarında neler var. O cürə ki Mücahid dedi ki ben birinci defa bu hadisi eşidirəm. Onlardan 100 tane var Əhl-i Sünnət kitabında. Ama bunların şeyhleri bunlar için demir axı. Ama o birinci hadis ki var İbn Hacer Əsqalani Fəthül Bari'de getirir. Hazreti Ali Aleyhisselam bu ümmetin hadisidir. Peygamberden sonra hidayet olanlar onun vasıtasıyla hidayet tapacaq. Dedi ki Təbərdin getirdiği sanad zayıftır. Arz edeyim ki Tabari öz tefsirinde bu hadisi getirip bir tane sanaddan İbn Abbas'a gidip çatır. Onu kabul edemedi Samir. Onu arz edeyim ki bu hadisin 7 taneden çok senadı var. 7 taneden çok Ehl-i Sünnet'de senadı var. Ehl-i Şiye'de de müeyyen müteber senaddan da nakl olmuş. Mesela tefsiri Kummi'de bu hadis gelip Kuleyni bunu usulü kafide getirip. Hala Ehl-i Sünnet'de bunun 7 tane senadı var. Bu Samir Firdevsoğlu Təbəridən getirip bir tane senadı reddiledi öz inancına uygun şekilde. Ama görürsen o biri senadlarını camısını reddileyebilir. Mesela İbn-i Teymiye'nin çok hürmet beslediği büyük alimlerden biri Ziyaddin Məqdisi'dir. Ziyaddin Məqdisi'nin bir kitabı var El-Ahadis-i Muhtara. O kitabın 10. cildinde 159. sayfasında 669 nömrəli hədisdə bu hadisi getirir başka bir senaddan. O Təbərinin nəqlədiyi senad yok ki Samir Firdevsoğlu'nun reddiledi. Bu başka senaddır. Yazır ki o İbn Abbas'tan bu ise gelir Abdüxeyr'e çatır. Abdüxeyr der ki ben Ali Aleyhisselam'dan nakl ederim ki Hazreti Aleyhisselam buyurdu ki bu Ra'd suresinin 7. ayetinde buyurulan munzirden maksat peygamberdir ve hadiden maksat kimdir? Raculun min Beni Haşim. Beni Haşim'den olan bir kişidir. O görürsen kimdir Beni Haşim'den olan o kişi? İbn Kesir öz tefsirinde getirir. Der ki o Beni Haşim'den olan bir kişi Hazreti Ali ibn Ebu Talib Aleyhisselam'dır. Haman bu Ra'd suresinin 7. ayetinin tefsirinde İbn Kesir tefsirinde getirir. O da nakdir tefsir İbn Ebi Hatim'den. Yazır ki bəli. Bu Mücahid demiştir ki o rivayette ki gelip bu hadiden maksat Raculun min Beni Haşim, Beni Haşim'den olan bir kişidir. O Beni Haşim'den olan bir kişi Huve Ali ibn Ebu Talib. İbn Kesir tefsirinde getirir. Reddeylenmir. Bu demek olarak ayrı bir senaddır. Hatta bunu Nasireddin Albani da Silsiletul Ahadis-i Zayıfe'de demeli 10. cildinin 537. sayfasında getirir. Vel hadi raculun min Beni Haşim. Hadiden maksat ayda bulan hadiden maksat Beni Haşim'den olan bir kişidir. Albani der ki ve haza isnadun sahih ricalu sekatun. Bu hadisin ravileri hamısı segadir. Hadisin senadı nedir? Sahihdir. Ve Celaleddin Suyuti Durrul Mansur'da öz tefsirinde yani 4. cildinin 608. sayfasında yazır ki ve akhraca Abdullah İbni Ahmed fi Zavaidil Musnad. Ahmed İbni Hanbal'in oğlu Abdullah Zavaid-i Musnad'da getirip ve İbni Ebi Hatim tefsirinde getirip Tabarani Mucam-ül Avsat'ta getirip Hakim Mustadrak Hakim'de getirip ve yüzde sahih bilir onu. İbni Merdevi de öz tefsirinde getirip İbni Asakir Tarih-i Demeş'te getirip ki Hazreti Aleyhisselam buyurdu ki İnnemâ ente munzir ve likulli kavmin had. Kâle Resulullah el-munzir. Kâle Resulullah el-munzir ve enel hadi. Hazreti Aleyhisselam buyurdu ki bu ayette bulunan munzirden maksat peygamberdir. Hadiden de maksat benim. Ve arz edeyim ki bunlar hamısı ayrı sanadlardır. Mustadrak Hakim'de 4646 nömrəli hadiste bunu okuyuruq. Deməli
Abdullah Əsədi Hazreti Aleyhisselam'dan bunu nəql edir ki, Hazreti Aleyhisselam buyurur, o ayda bulunan munzirdən maksat peygamber, hadiden maksat mənəm, enel hadi. Sənəddə Hakimi Nişabur'da ki sahihdir. Ve bunun başka bir sənədi de var ki, Tarih-i Demeş'te İbn Əsakir bunu nəql edir. 44.562 nömrəli hədisdə. Ve başka bir sənədi de var, Şəvad-i Tənzildə bunu Həsəkani nəql edir. 404 nömrəli hədisdə. Əbi Salih İbn Abbas da bunu nəql edir. Buyurur ki, ayədə bulunan hadide maksat Hazreti Aleyhisselam'dır. Ve arz edeyim ki, yine de Hakim-i Həsəkani Şəvad-i Tənzildə 409 nömrəli hədisdə bunu başka bir sənəddən nəql edir. Abdullah İbn Yali İbn Mərrə ən əbihi ən cəddi. Bu tam ayrı bir sənəddir. Orada da gösterilir ki, Peygamber bu ki enel munzir ve Aliyun el-had. Ben munzirem ve Ali aleyhisselam bu ümmetin hadisidir. Ve bunlar gösterir ki bu hadisin 7 taneden çok senedi ehl-i sünnet mənbəlerindedir. O yüzden müteber senedlerdir. Ve ehl-i şiirde de bunun senedleri var. Gösterir ki kaçılmazdır. Bunları Hazreti Resul-i Ekrem sallallahu aleyhi ve sellem beyan edip aydın şekilde Peygamber salavatı buyurur ki, benden sonra hidayet olanlar bu kişinin vasıtasıyla hidayet olacak. Yani kim ona aks çıksa onlar calalat ehlidir. Onlar kabul emirler. O biri 2 tane getirdiğim hadisle bilen ki meşhurdur, sahihdir, 2 tane senedleri var. Ama bunlar kabul etmeyecekler. Allah hidayet eylesin.